Aziz və çox dəyərli izləyicilərimiz, biz bu günlərim Qaraxanlı kəndindəyik. Gördüyünüz kimi, şəhid qardaşımız Quliyev Nurlanın mövlud günüdür. Bu gün qardaşımızın mövluduna Azərbaycanımızın digər bölgələrindən şəhid ailələri, şəhid əzizləri gəlmişdir. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Feridoğlu, Beyləqan rayonu Kəbirli kəndi. Bugün Nurlan qardaşımızın anam günüdür. Gəlmişik anamıza şərik olmağa, dərdlərinə şərik olmağa. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Şəhidlər ağası İmam Hüseyindir. Nə qədər Nurlanla danışsaq yenə də azdır. Nurlanın cəsurluğu, öz qanı bahasına bu işğal altında olan torpaqlarımızı azad etməsi uğrunda öz canından, öz qanından keçdi. Allah şəhidlərimizə rəhmət eləsin. Nurlanın timsalında bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Fəda eşkimə eşkim, həqiqət dağlara düşdün. Fəda eşkimə eşkim, həqiqət dağlara düşdün. Elindən aralandın, gedib çöllərə düşdün. Elindən aralandın, gedib çöllərə düşdün. Yaralı bədən ilə susuz səngərə düşdün. Yaralı bədən ilə susuz səngərə düşdün. Batan köynəyi qana, şəhidim balalaylar. Azizim balalaylay, şəhidim balalaylay, açan köynəyi qanə,
şehidim balalaylay. Vatan köyüne yegane şehidim balalaylay. Yere sen yıkılanda ölü bağlamadım ben. Yere sen yıkılanda ölü bağlamadım ben. O halda başın üstte, o halda başın üstte, diğer dağlamadım ben. Xəcalət anan ölsün, xəcalət anan ölsün, yaram bağlamadım mən. Xəcalət anan ölsün, yaram bağlamadım mən. Vatan köynəyi qanə, şəhidim balalaylay. Əzizim balalaylay, şəhidim balalaylay. Vatan köyüne yegane, ümidim balalayla. O saldın ananı, yanar odlara gittin. Cavanlıkta mezara, başında yara gittin. Azizim hara gittin, vatan köyüne yegane, ümidim balalayla. Azizim balalayla, ümidim balalayla. Yere sen yıkılanda ölü bağlamadım ben ay bala. Yere sen yıkılanda ölü bağlamadım ben. Şalet anan ölsün yaram bağlamadım ben. Vatan köyüne yıkana sada gül açanda seni yadıma sallam. Bahçada gül açanda gülüstanda pozulam. Dilim bülbül açanda oğul o zaman yadıma düşerse. Uşaklar dil açanda ay bala. Can bala, can bala, ay bala. Şehit balam, güzel balam, yaraşıklı balam, şehit oğlum, sen izzete çatmışsan, ama oğlum beni gözden atmışsan, ay balam, ay balam. Mezlum ağam, mezlum ağam, mezlum ağam. Şehit balam, yorgun balam, vay balam. Balam yorulmuşsan, balam yorgunsan, yat günen ben sana deyim lay lay balam, lay lay balam. Ay oğul, oğul, dünyada senden doymadım, senden kaldı gözüm oğul. Yareler beni kocaldı, ben bile tez kocalmazdım, ben bile tez kocalmazdım. Bunu da inşallah diyeyim, Kur'an okuyacak aziz kardeşim. Bir tane de cavan şehit İmam Hüseyin Ağa Kerbela'da böyle kurban vermişti. O mezlum ağa, o tek ağa, o tenha kalan İmam Hüseyin Ağa Ali Ekber adında bir kurban vermişti. Hanım Zeynep diyer, gördüm Hüseyin bütün şehitlerin başının üstüne gedir. Ama bir şehidin başının üstüne giden de her kadem atan da yıkılır yere. Ahı oğul dağı adamın belin sındırar, taqatin elden alar. Geldi yetişti oğul başının üstüne, bir kelime dedi ilahi. Ben isteyerem bütün şehit ataları, şehit anaları bu sözü desin Allah'a. Ay Allah, bu kurbanı menden kabul ele. Bu eziyetine büyüttüğüm oğlumu menden kabul ele. Hanım Zehra da şehit anasıdı. Hanım Zeynep de şehit anasıdı. Allah ben de şehit valideyni karar vermişsin. Allahümme salli ala Muhammedin ve ala Muhammed. الرحمن الرحيم
سبح اسم ربك الأعلى الذي خلق فسوى والذي قدر فهدى والذي أخرج المرعى ونسرك لليسرى Bugün bütün atalar, analar hamısı Nurla'nın anasının hele de kardeşinin yanında olmağın özüne borç bilip hamımız yığışmışız bura. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Allah amin. Qəbirlər nurdan doldursun. Amin. Həqiqətən bizim şehit balalarımız elə bir igidlik, elə bir qəhrəmanlıq göstərib bütün dünyaya göstərdi ki, öz xalqının qəhrəmanlığın, həm millətin, həm dövlətinin başın bütün dünyada ucaqdı. Onun üçün zəfər şehitləri həqiqətən öz igidliklərin, öz qəhrəmanlıqların, öz canın xalqının, dövlətinin yolunda verdi. Allah bütün hamısına rəhmət eləsin. Amin. Bugün də bütün amin. Burada analar, atalar, hamısının borcudur danışmaq. Onun üçün mən biraz az qısa danışıram. Bütün ataların hamısının haqqıdır, borcudur danışmaq. Nurlan balamızın bugün cənnətdə olan ad günü qeyd edirik. Biz toplaşmışıq onun anasını, qardaşının başına. İndi qəbir üstə durub onu Allah rəhmət eləsin deyirik. Eləcə də biz şəhidlərimizə Allah rəhmət eləsin. Da o zəfər şəhidlərin bilir, bütün dünya bilir ki, onların qoçaqlığında nə iş görüb, onun hamısı yaxşı bilir. Allah onların hamısına rəhmət eləsin. Bugün Nurlan balamızın ad günü münasibəti ilə toplaşmışıq bura. Mən də bu münasibətlə cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirəm, yaralı qazilərimizə də şəfa diləyirəm. Və bundan öncə 92-ci ildə olan o zadların Xocalı haqqı hesabının, o sonra Xocalı qırğınının hamısının qanın bu zəfər şəhidləri aldılar. Allah rəhmət eləsin zəfər şəhidlərinin hamısına. Allah rəhmət eləsin birinci şəhidlərimizin hamısına. Bu günlər biz Nurlan balanın gəlmiş yanın mərasiminə Allah rəhmət eləsin. Onlar çox bu şəhidlərin atasının, anasının Azərbaycan xalqının başını uca elədi. Allah hamısına rəhmət eləsin. Qəbirləri nurla dolsun. Amin. Müxtəlif rayonlardan eşidirəm, Beyləqandan falan gələnlər var. Şəhidin işığına gələnlərdən Allah razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanı cənnət olsun demək artıqdır. Çünki onlar elə həmin andan cənnətdədilər. Həmin andan cənnətdədilər. Səbirli olun. Siz doğrudan da yeriniz başımızın üstündə olan müqəddəs qadınlarsınız. Müqəddəs övladların müqəddəs analarısınız. Allah sizə səbir versin. Evindən sənin övladın kimi çıxıb evinə hamının övladı kimi döndü. Məkanı cənnət olsun, ruhu şad olsun. Allah səbir versin. Dərdini paylaşırıq, acını paylaşırıq hamımız. Hamımız çəkirik o dərdi. Bugün bizim qürurlu günümüzdür. Biz zəfər tarixi yazan Quliyev Nurlanın işığına toplaşmışıq. Bugün onun doğum günüdür. Mən bütün şəhid ailələrinə öz adımdan təşəkkür edirəm ki, bugün ailəni tək qoymadınız, ailənin yanında oldunuz. Çox sağ olun, Radı xanım, siz də sağ olun. Hər birimizə mən öz adımdan təşəkkür edirəm. Bizim hər birimizin borcudur ki, daima şəhid ailələrinin yanında olaq. Məkanından,
rayonundan, kəndindən asılı olmayaraq, biz hamımız Azərbaycan xalqı olaraq daim şəhid ailələrinin yanında olmalıyıq. Necə ki, müharibə günlərində biz birləşdik, qalibiyyəti əldə etdik və bizi birliyimiz qalibiyyətə apardı. Bugün də acı bizim acımızdır. Allah hər birimizə səbir versin. Mən bütün şəhid anaların qarşısında baş əyirəm, əllərindən öpürəm. Şəhidlərin məqamları ucadır. Onlar ölməzdi. Bəli, başınızı dik tutun ki, siz əyilsəniz, onda digərləri ölər. Bəli, bəli, qətiyyən düşmən baxıb sevinməməlidir. Ana, ağlama. Qətiyyən, heç vaxt ağlamayın. Sizin övladlarınız ən uca məqamdadır və Azərbaycanın tarixini yazan qəhrəmandır. Bəli, bir ömür onlar, bəli, bir ömür onlar tarixlərdə yaşayacaq və böyüməkdə olan nəsil hər biri bu qəhrəmanları tanıyacaqdır. Balamızın doğum günüdür. Cənnətdəki ad günü mübarək olsun. Şəhadəti mübarək olsun. Azərbaycana bu azadlığı, bu firavanlığı bəxş edən şəhidlərimizdir. Burada Nurlan balamızın payı var. Bugün burada özün olmamızı borc bildik. Bugün burada qazilərimizdən Daşqının qardaşı, ayrı Rüzgar balamız bizlə bərabərdir. Ananın yanında olmağı özümüzə borc bildik. Və borcumuzdur. Allah bütün şəhidlərimizin şəhadəti mübarək eləsin. Nurlan balamızın da şəhadəti mübarək eləsin. Bugünkü günü burada hamımızın istəyir, şəhad günümüzdə istəyir, belə günlərimizdə bir yerə yığışıb qeyd edəyiksə, bu uşaqların qanının, canının bahasınadır. Allah qazilərimizə can sağlığı, bütün hərbçilərimizi qorusun ki, indi uşaqdalı, qışlı, boranlı gündə vətənə əmanət elənmiş torpaqları onlar qoruyurlar. Bir daha Nurlan balamızın şəhadəti mübarək olsun. Beyləqan rayonunun Kəbirli kəndindən gəlmişəm. İmaməddin, kəşfiyyatçı İmaməddin Çalmalı anasıyam. Mənim oğlum Şövqü ilə, Nurlanla Qabaqlar rayonunda bir yerdə yoldaşlıq eləyiblər. Amma müharibə döyürü ayrı yerdə, ayrı-ayrı döyüşüblər, başqa-başqa yerlərdə. Nurlanın anasına səbir diləyirəm. Allah bütün şəhid analarına səbir versin. Şəhidlər ölmürlər. Bütün insanlar ölmürlər. Dünyaların dəyişirlər. Bütün insanlar. Bu dünya yalan dünya, fani dünya, həqiqi dünya. Cənnət dünyasın. Bizim şəhidlər bu körpə 20 yaşından, yuxarısı 30 yaşından, 31 yaşından. Generallarımız daha yüksək yaşlarda şəhid oldular. O dünyanı qanları, canları bahasına satın aldılar. Onlar bu dünyadakı insanlar torpaqdan yarananlar, əzab içində yaşayırlar. Onlar nurdan yaranıb, nur içində yaşayırlar. Hər gündə yaradanın cəmalını seyr eləyirlər. Həmcə orada atanaları, bərzaq deyilən yerdə ata-anaların gözləyirlər. Şəhid anaları, şəhid ataları ona görə də fəxr eləməlidirlər ki, onların övladları bu gənc yaşında o cənnət deyilən yeri qazana biliblər. Biz ona görə də övladlarımızla fəxr eləməliyik. Nə qədər ağır, həsrəti nə qədər acılı olsa da onlar daima elə bilirəm ki, mənim oğlum məni görür. Mən elə, həqiqətən mən elə bilirəm ki, mənim oğlum daima məni görür. Mən çox ağlayanda onun ziyanını çəkirəm. Oğlumu yuxuda bekaf görürəm. Elə bilirəm məndən küsür çox ağlayanda. Nə bilim, Allah bütün şəhidlərimizin şad eləsin. Onlara deyir, ehsan verilib, dualar oxunduqca onlar xoşal olurlar.
Biz de şad olmalıyız ki onlar hoşal olsunlar. Sağ ol. Sen sağ ol. Allah seni de var eylesin. Seni de arzularına çatsın. Həmişə mən dua edirdim ki, Allah, mənim balalarım udandan olsunlar, udandan olmasınlar. Bütün cavanlara arzuluyorum ki, həmişə qalib gəlsinlər. Azərbaycan həmişə qalib olsun, prezidentimiz var olsun, dövlətimiz var olsun, müsəlman milləti həmişə qalib olsun, birlik olsun. Bir dəfə anasına gəlir, deyir ki, onu yaxın getmiş, deyir, ana, bir belə bijuteri üzüyə al, dostumun qızı var, onun adına getmişəm. Sən demə, bu da öz nişanlı. Arvaq deyir, elə bir ürəyimə damdı ki, bu öz nişanlısı üçün, gedib bir qızı üzüyə al. Bundan təxminən 15 gün sonra bir şəhid oldu. Bir dəfə də deyir, səhsini eşitmişdi. Sonra oğlanın şəhid olduğun qız eşidir, oturur taksiyə gəlir Şamaxıya, qadının yanına, ana belə, bu da deyir ki, ay qızım, tanımadım kimsən, deyir, üzüyü ki tanıyarsan, barmağındakı üzüyü göstərir. Səhifəsinə baxıram, hər gün yazır, mənim cənnət mələyimin bugün bu qədər günüdür, bugün bu qədər günüdür, çox ağırdır. Deyir, yalvarırım ki, qızım, gəlmə, yazma, çıx get, həyatını yaşa. Anası deyir, oğlanın anası. Mənim həyatım deyir, demək ki, buymuş. Demək ki, buymuş. Allah səbir versin hamısı. Yəni, onlar tarixi yazıb, qızıl hərflərini. Orada cəngavər, hamısı cəngavər deyir. Çox gözəl iştirak ediblər döyüşlərdə. Allah onların hamısına rəhmət eləsin. Torpaqların nurla doğsun. Hamımızın qarşısında bir şəhid qardaş kimi mən də anaların qarşısında baş əyirəm. Görsən, onlar qorxmaz. İgid, hətta o Xudayar qardaşının da anası buradaydı. Mən çox fəxr eləyirəm. Bütün döyüşçülərlə, o hətta döyüşə atıldığı yerdə oxuduğu mahnı ilə yəni qorxmazlığını bildirib. Tarixi yazıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hamınızın əllərinizdən öpürəm. Qarşınızda baş əyirəm. Nurlanın bugün ilk cənnətdəki mövlud günüdür. Allah bütün şəhidlərin hamısına rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Çox sağ olun, Allah razı olsun.